Bir qrup vətəndaş vəkillər kollegiyasının qarşısında Bakı Ağır Cinayətlər Məhkəməsində məhkəmə prosesi keçirilmiş Aqil Şamilovun vəkili Vasif İsrafilova görə etirazlarını bildiriblər. Onların sözlərinə görə etibarlarından sui-istifadə edərək dələduzluq yolu ilə onların pullarını mənimsəyən Aqil Şamilovun vəkili Vasif İsmayılov zərər çəkmişləri şantaj edərək ifadələrini geri çəkmələrini tələb edib. Təfərrüatlar video reportajda. Quliyev Bulud İnqilabovlu, Ağcabəd rayonu Nəfşəkəndi. Bu günlərin siz vəkillər kollegiyasına gəldiniz. Buna səbəb nədir? Ümumiyyətlə bir hadisə ilə bağlı bir açıqlama verin. Bizim vəkillər kollegiyasına gəlməkdə əsas məqsədimiz Bakı Ağır Cinayət Məhkəməsində zərər çəkən kimi bizi işi prosesimiz gedir. İşə hakim Eldar Mikayılovun sədirliyi ilə aparılır. İşin prosesin gedişində biz əsasən hələlik məhkəmənin işindən narazidirik, amma vəkil Vasif İsrafilov var, 3 nömrəli vəkil bürosunun vəkilidir. O, prosesdən kənar bizim işimizə müdaxilə edir. Bizim müxtəlif şantajlar və ya pul təklif eləməklə bizi istintaqın əleyhinə ifadə verməyimizi və ya bir-birimizin üzümüzə dirənməyimizi məcbur edir. Dəfələrlə bizi adiyyəti olmayan söhbətlər aparır, dəfələrlə bizi dəvət eləyir. Və eyni zamanda deyir ki, mən nəyin bahasına olur olsun, mən Aqil Şamilova bəraət alacağım. Deyirim, hansı əsasən, ged al da. Deyir, yox, sən gəl, bizdən razılaş ki, istintaqın əleyhinə izahat ver. Sənin də klub ismini ödədək, verək, biz Aqilə bəraət alaq. Mən deyirəm ki, nə tər alırsan bəraəti? Bəraət, deyir ki, mən alacağım, mən, siz izahat verin. Ona görə biz bu günləri, dünənlər prezident administrasiyasında olmuşuq, oradan gəldik Ali Məhkəməyə və eyni zamanda bugün də gəlmişik vəkillər kollegiyasının sədrinlə görüşmək istəyirdik, lakin biz görüşə bilmədik. Biz 15 gündən artıqdır ki, vəkillər kollegiyasının sədri Cənab Anar Bağırova, vəkil Vasif İsrafilovun qanunsuz əməlləri, reket vəkillik fəaliyyətindən məşğul olması ilə bağlı müraciət etmişik. Bu günə qədər deməli, vəkillər kollegiyasından bir dəfə telefonla bizə zəhvırıblar, izahat vermişik bunlara. Dəfələrlə demişik ki, bizi Anar müəllim qəbul eləsin, bu məsələ araşdırılsın. İndi də gəldik, yenə bizi vəkillər kollegiyasının sədr mavini Anar Aydın müəllim qəbul elədi. Biz ona deyirik, o da deyir ki, hələ bir şey baxacaq. 15 gündən artıqdır ki, biz müraciət eləmişik, lakin müraciətimizin əsaslı nəticəsi yoxdur. Biz xahiş edirik. Anar müəllimlə, ölkə rəhbərinə. Biz inanırıq ki, Azərbaycanda qanun var, qanunçuluq var. Amma reket fəaliyyətində məşğul olan vəkilləri görəndə bizə ümidsizlik yaranır. Xahiş edirik ki, reket fəaliyyətində məşğul olan vəkil Vasif İsrafilov haqqında vəkillər kollegiyasının intizam komissiyasında baxılsın və onun işinə xitam verilsin. Və eyni zamanda biz buradan çıxıb Respublika prokuroruna vəkilin digər fəaliyyəti ilə bağlı müraciət edəcəyik. Məlim, prosesin kökünü deməliyiz. Yəni, adam niyə tutulubdur və o vəkil nəyə görə onu müdafiə edir? Prosesin kökü budur ki, bu adam dələduzdur, lambart fəaliyyəti ilə məşğuldur, bizim pulumuzu mənimsəyib. Bununla bağlı biz Respublika baş prokurorunun qəbulunda olduq. Bakı Şəhər Baş Polis İdarəsi istintaq işi aparıb, dələduzluq maddəsi ilə bu adamı həbs ediblər. Hansı maddə ilə? 178-in 2-3-ü ilə. 2-3-ü ilə. Nə qədər məbləğdir, dəymişlərər? Dəymiş məbləğ, biz qohum əqrəbi 640 min manata yaxın puldur. Bir dənə xahiş edirik ki, hakim pensiyaya çıxır. O istəyir ki, bu işi tez məhkəmə istintaqını elə yüngülvari eləsin, bu söhbət qutarsın. Biz Ağcabəddən 6-7 adam həftədə bir dəfə gələ bilmirik. 5 gündən bir məhkəmə salır. Ayın 1-nə salır, gündə ayın 5-nə salır. Biz xahiş edirik Ədliyyə Nazirliyinə, Bakı Ağır Cinayət Məhkəməsinin sədri Mahmud Nəbiyevdən. Xahiş edirik ki, Eldar Mikayılovun əgər vaxtı yoxdursa, qocalıbsa, prosesi apara bilmirsə, bizim tələbimizin biri də budur ki, tərkib dəyişilsin, yeni bir heyətlə prosesə baxılsın. Məhərrəm o Zəminə Xıdır qızı. 47 min manat zərər dəyib Şamilov Aqil İslamoğlu tərəfindən. İndi hal-hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində məhkəməsi gedir. Gəlmişdik vəkillər kollegiyasına Vasif İsrafilov
İsrafilovla bağlı, onun qanunsuz əməllərindən bağlı reçetdi eləyir. Məni çağırıb Nərmanova, məhkəmədən kənar, çağırıb Şamaxinka deyilən yerə, hədə qorxu gəlir. Deyir, zərər çəkmişlərin üzünə durun, bir-birimizi bir-birimizin üzünə qoy. Dövlətin, müstəntiqinin üzünə qoy ki, mənə deyirdinən ki, müstəntiq hazır izahata qol çəkdirib, bu izahatdan xəbərim yoxdur. Mənim öz pulumu mənə şantajla verir. Deyir, bunlara qol çək, dur bunların üzünə, sonra sənin pulunu verər. Bu, Agil Şamilovun anasını dalladır ki, bəraət alacam, deyir, bundan pul alım. Sən ləf 47 min deyil, 57 min, 50 min, 60 min verin. Amma dur müstəntiqin üzünə, mən Agilə bəraət alacam. Mən də deyirəm, bizim gözəl dövlət başçımız var, nazirimiz var. Mən gəldim vəkillər kollegiyasında Mavin qəbul elədi, Aydın müəllim. İndi onlara da sözümü dedim. Mən birinci tip ağır şəkərəm, xəstəyəm, məni döyüb. Vasif İsrafilov mənə hədə qoyub. Məni Aqil Şamilov vurub, döyüb. Həmən o tutulan şəxs. Bəli, tutulan şəxs. Mən Vasif İsrafilovdan belə mənə deyir ki, əlində bir dənə disk var. Onunla məni şantaj eləyir, mənim tanışlarıma səs yolluyur ki, o səslər məndədir, zəminə çəkilsin, zəminənin başını oynatacağım, məni ölümlə hədəliyirlər, məni, bizim dövlət başçımız var, xahiş eləyirəm, bizim səsimizi çatdırım Mehriban xanıma, dövlət başçısına. Natiq Edilmanoğlu. Sizə nə qədər zərər dəyibdir? Biz müəllim danışdıq, biz bir ailəyik, 3 nəfərik, bizim çobamıza 650 min, 640 min manat zərər dəyir. 640 min manat? Bəli. Manatdan yoxsa? Manatdan, bəli. Manatdan zərər vurubdur. Həmən şəxslərdən biri sizsiniz. Həmən şəxslərdən biri mənim, 5 nəfərin biri mənim. Siz nə tələb edirsiniz ümumiyyətlə, necədir, məhkəmə prosesindən razısınızmı və vəkillər kollegiyasına gəldiniz bugün, gəlmə səbəbiniz nə idi? Gəlmə səbəbim müəllim dedi, mən əlavə eləmək istəyirəm ki, həmən Vasif Sırafilov deyir, mən neçənə ölmüşüm, qutarmışam. Həmən vəkil deyir? Həmən vəkil, neçənə mənim ölmüşündə vəkil eləmişəm, hamısını mən bəraət almışam. Bunu kimə deyirdi? Bunu elə bizim bizə. Orada mən doğmuşam, Blok müəllim doğdu, Sərvər doğdu, oğlum Tural doğdu. Bizlə bir dəfə Şamanka deyilən yerdə görüşdü, gəlib bizə deyir ki, sizin pulunuzu mən verim, sən get yazın ki, mən hansı izahatı vermişəm, nətər vermişəm, sonra xəbərim yox. Bir o izahatı mən yazmamışam və yaxud da fikrim başqa yerdə olubdur, mən bu izahatı aldım, mən belə verməm. Pulu da verir? Hə, mənə də ki, sizə pul verim, gedir siz belə yazın. Yox, pulu verir, nə qədərini verir? Mənə hissəsin, məsələn, dedi ki, ondan mənə hissəsini verir. 100 min pul verim, siz gedin, yazın ki, bu izahatdan bizim heç xəbərimiz yox. Da sonrasını kim verəcək demir? Sonrasını heç kim. Elə mən ancaq maddım ələq odur ki, mən zorla da olsa bu işə bəraət alım, mən rek edəm qoçuyum. Siz o pulu niyə vermişdiniz? Bax, bir tamaşaçılara qaranlıq qalmasın deyə deyil. O pulu vermişdik, Aqil Lombard işlədirdi. Lombard işlədiyi yerdə bizim bir tanışımızın qızıl var idi. O qızılı elə bir pul ödəyib, qızılı götürmək lazım. O adam qızıl qoymuşdu ki... O adam qızıl qoymuşdu, qızıla pul ödəyib, o qızıl götürmək lazım idi. Çünki qızıl qoyanda pul götürsən axı. Həmən qızıl pul ödəməlisən ki, qızılı götürəsən. Biz də getdik, o qızıla pul ödədik, Aqil nə qızıl verdi, nə də pulumuzu verdi. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.